Hər vaxtınız xeyir reklamlaş kanalının izləyiciləri. Yasamal rayonu Həsənbəy Zərdabi prospektindən Qələbə dairəsinə təxminən 250 metr məsafə, inşaatçılar metrosuna isə 450-500 metr məsafədən salamlayırıq sizi. Prestijli premium binada 11-ci mərtəbədə, 18 mərtəbəli yeni tikilinin 11-ci mərtəbəsində qanuni 4 otaqlı bir mənzil təqdim edəcəm sizə. Mənzil sənəddə, yəni çıxarışda, çıxarışlı mənzildir, qutsalı mənzildir. Sənəddə qanuni 4 otaqlıdır. Sadəcə ev sahibi proyektdə bəzi dəyişikliklər eləyib. Əslində mənzilin 3 yataq otağı da ayrı, qonaq otağı da ayrı, mətbəxi də ayrıdır. Lakin ev sahibi bəzi dəyişikliklər eləyib mənzildə. Bunu göstərəcəm sizə. Giriş hissədə, xolda, döşəmədə qranitdən istifadə edilib. 6 isti döşəmədir, isti poldur. Girişdə belə bir geniş qarderob mebeli yığılıb. İlk otaqdan başlayaq. Bura mənzilin yataq otağı kimi təmir edilib. Əslində bura mətbəxtdir qanuni proyektdə. Lakin ev sahibi buranı eləyib yataq otağı. Bu kiçik yataq otağıdır. Digər yataq otaqları bundan genişdir. Onu ətraflı təqdim edəcəm sizə. Mənzilin bir balkonu var. Mətbəxtdə hal-hazırda yataq otağı olan otaqda yerləşir bu balkon. Kombi sistemi bura yığılıb. Baxış qarşısı açıq gün düşən mənzildir. Gördüyünüz kimi sol tərəf kombi, qaz sayğacı və kollektor sistemi. Keyfiyyətli təmiri var mənzilin. Tam olaraq yekunlaşıb. Baxış istiqaməti inşaatçılar metrosu istiqamətinədir. Gördüyünüz sarı bina olan, barmağımın tuşladığım sarı bina olan inşaatçılar metrosunun çıxışında yerləşən binadır. Yəni metroya da yaxın məsafədədir. Bu yataq otağında ev sahibi bura gizli qarderob da yığıb. İkili açılan, hər iki tərəfi şkafdır, istifadə edə bilirsiniz rahat. Keçək digər otaqları da təqdim edim mən sizə. Və ikinci yataq otağı da budur. Gördüyünüz kimi çox geniş ölçüsü var yataq otağının. Əslində mənzilin burada yerləşir qonaq otağı. Yəni, bir az geniş ölçüdə qonaq otağı yerləşirdir, lakin ev sahibi bunu dəyişib. İndi onu da təqdim edəcəm sizə. Vitraj pəncərədən istifadə edilib burada. Onu göstərim. Gördüyünüz kimi tam boy ölçüdə geniş vitraj pəncərəsi var. Bu da yataq otağıdır. Yenə digər yataq otağında gördüyünüz kimi burada da gizli şkafdan istifadə edilib. Bu şkaf ondan böyükdür. Evin ümumi neoklasik üslubda dizaynı və təmiri var. Divarlar emulsiyada aboy deyil, yəni hələ ki aboylara rastlaşmamışam və keçək bir-bir digər otaqlara. Sağda 2 sanuzeli var mənzilin, biri yataq otağındadır, əsas yataq otağında, onu da göstərəcəm. Nitaz, duşqabin, duş aksesuarları moydadır, su şılka, hamısı quraşdırılmış vəziyyətdədir. Döşəmə də, divar da qranitdir, kafel deyil. Və gəldi əsas prizot olunan hissəyə. Burada sağ hissədə mənzilin yataq otağı yerləşir, burada da qonaq otağının bir hissəsi yerləşirdi. Ara açılıb, kərpiç hörgülər, dəyişiklər edilib bu. Burada geniş bir qonaq otağı yaradılıb, mətbəx studiya, mətbəxlə birlikdə öz istifadəsi üçün təmir edilən mənzildir, şəxsi istifadə üçün təmir edilən mənzildir, satış məqsədi ilə edilməyib təmir. Yəni, ev sahibinin zövqü belə istəyib deyə belə təmir edib. Yenə 4 otaq kimi qalır, lakin mətbəx studiya 4 otaqdır bu mənzil. Burada da yenə bahalı emulsiyadan istifadə edilib divarlarda və lepka işləmələr var, neoklasik tərs verilib. Geniş mətbəx mebeli var, şıqaq sayına baxın, çox böyük ölçülü mətbəx mebelidir. Və keçək mənzilin sonuncu əsas yataq otağını təqdim edək sizə. Və gəldik mənzilin əsas yataq otağına. Niyə əsas deyirəm? Əslində, digər gördüyünüz yataq otağı bundan da genişdir. Burada da yenə üçlü gizli şkafdan istifadə edilib. Əsas yataq otağı kimi saymağımızın səbəbi burada da bir geniş sanuzelin olmasıdır. Sırf yataq otağına məxsus. Burada da yenə bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Kifayət qədər geniş sanuzeldir bu. Belə, mənzil haqqında bu qədər gördüyünüz kimi proyekt yüngül dəyişikliyi edilib. Yenə də qanuni 4 otaqdır, 3 yataq otağı var. Sadəcə bir fərq qonaq otağı və mətbəxin arasının açıq olması və belə bir geniş ölçüdə qonaq otağının olmasıdır.
Mənzilin qiyməti barədə də məlumat verim. Mənzilin qiyməti 285 min manatdır. 141 kvadrat ölçülü, qanuni, çıxarışlı, qutçalı, sənəddə də 4 otaq kimi qeyd edilən bir mənzildir. Proyekt dəyişikliyini izah elədim sizə. Mənzilin qiyməti 285 min manatdır. Ətraflı məlumat və mənzilə baxış keçirmək üçün Reka Yasamal filialı ilə əlaqə saxlaya bilərsiniz. Mənzil haqqında bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə. Hörmətlə, Reka.